Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Allah hər kəsə belə bir gözəl ev qismət eləsin inşallah. Bu günlər sizə Zabrat Məhəmmədi yolunun üstündə magistral yoldan cəmi 500 metr içəridə 4 otaqlı kupça paket sənəti olan gözəl bir mənzillə tanış eləmək istəyirəm. Gördüyünüz kimi 2,5 sot torpaq sahəsinə sahibdir. Həyəti qəşəng daşlarla örtülüdür. Baxın, həyətinə rahatlıqla 2, 3, hətta 4 maşın daxil ola bilər. Burada qəşəng kladovkamızdır, podvalımız gördüyünüz kimi qurudur. 8 daş kürsülüdür. Burada yan tərəfə keçmək üçün yer var. Buyurun, həyəti bir də göstərim. Keçək evin içərisinə. Gördüyünüz kimi koridor sistemidir. Evimiz 120 kvadratda dəyərli izləyicilər. Geniş evdir, səliqəli evdir. Burada solda bizə zal qarşılayır. Gördüyünüz kimi genişdir. Pəncərələr həyətinə açılır. Tam səliqəli full remontdur dəyərli izləyicilər. 4 otaqlıdır. Burada bizim sanuzelimizdir. Bütün aksesuarlar qoyulub. Şəxsi tikilidir, nəzərinizə çatdırıram. Burada bizim bir yataq otağımız var. Otaqlarımız böyükdür, yəni kamera ilə yaxınlaşdırıb çəkilməyib. Burada bizim digər böyük bir ailə otağımızdır. Burada bir uşaq otağıdır, desk otaqdır. Bütün otaqlarda kombi xətti var. Bütün otaqların pəncərələri reşetkalıdır, nəzərinizə çatdırıram. Və bura bizim mətbəximizdir. Çox səliqəli və genişdir mətbəximizdə, digər otaqlar kimi. Dəyərli izləyicilər, ipotekaya tam yararlıdır. Sənəti paket kupçadır. Yola çox yaxındır. Evimizin çox müsbət cəhətləri çoxdur. 99 min manata deyilir və endirim olunacaq. Buyurun, sağ olun.